Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Sizə möhtəşəm bir villa təqdim etmək istəyirəm. Gördüyünüz bu villa satışdadır. Yerləşir Badamdar qəsəbəsi 1-ci massiv. Dörd mərtəbəli 1000 kvadrat metrdən ibarət olan villa 9 sot həyətini sahəni əhatə edir. Həyətində müxtəlif meyvə ağacları var. Evin həyətində əlavə olaraq gördüyünüz belə bir gözəl basen hazırlanıb. Bu basen yay və qış mövsümlərində çimmək üçün istifadə oluna bilər. Döşəməsi tamamilə isti polla təmin olunub. Baseynin içində su qızdırıcı qurğu da var. Və beləliklə, bura evin 1-ci mərtəbəsidir. Qonaq otağı kimi istifadə olunur, təqribən 120-130 kvadrat metr sahəsi var. Ev brend firmalara məxsus mebel və texnika ilə təchiz olunub. Bu divan xüsusi olaraq Amerika brendidir. Elektron sistemlə açılıb bağlanabilir. Qonaq otağının qarşısında açıq mətbəx kimi istifadə oluna biləcək manqalxanası var. Qonaq otağından daxil oluruq mətbəxə. Təqribən 35-40 kvadrat metrlik geniş bir mətbəx. Və mətbəxdən isə birbaşa evin daxili otaqlarına keçid var. Bura isə 1-ci mərtəbədə olan foye isti polla təmin olunub. Koridor hissədə gördüyünüz kimi böyük bir qardrob şkaf və 2 sanitar qovşaq var. Beləliklə, göründüyü kimi ev yeni təmirlidir. Təmirdən sonra evdə yaşayış olmayıb, xüsusi dizayner tərəfindən verilmiş bir proyektlə təmir olunub. Bura əsas qonaq otağıdır. Bu hissə də tamamilə bütün mebellə təchiz olunmuşdur.
Qalanın qarşısında geniş eyvan və dənizə olan mənzərəsi. Üçüncü mərtəbə gördüyünüz bu möhtəşəm mənzərəsi ilə insanın özündən ibarə edir. Üçüncü mərtəbədə iki əlavə otaq, bir böyük qonaq otaqdan ibarətdir. Bura isə evin altında yerləşən istirahət zonasıdır. Burada yerləşir gördüyünüz gözəl bir idman otağı, jacuzzi otağı və parnoy. Bu hissədə əlavə olaraq qardrob otağı, camaşırxana və idman otağından birbaşa qaraja və baseynə çıxış qapısı var. Ev ağıllı sistemlə yığılmışdır. Evdə kameralar sistemi quraşdırılıb. Ağıllı sistem olduğundan mobil telefonunuz vasitəsilə istədiyiniz yerdən evinizə nəzarət edə bilərsiniz. Və bu hissə isə 4 maşınlıq qarajdır. Əlavə olaraq evdə generator sistemi quraşdırılmışdır. Və beləliklə, daha ətraflı məlumat üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz. Əmlakcaz Instagram və YouTube kanalını izləməyi davam edin.